orada sinifin, həmin sinifin şagirdi özü şəxsən valideyn pul verib terminaldan pul köçürtüyüb həmin karta. Uşağın da ses yazısı var, videosu var, yəni mən heç kəsə şərbiyyatdan atmıram. Mən Məmmədov İlqar Camaloğlu. Mən gəlmişəm Zaqtaladan. Problemim Zaqtalada Akademik Zərif Əliyev Liseyinin rəhbəri Vüsalə Mahmudovadan. Vüsalə Mahmudova mənim anası yetim evladımın. Aha, bərpoluq da aldı. Gərəli şəkildə qiymətlərini kəsir. Mənim evladım internet məktəbindən imtihandan 6-cı sinifə Zərif Əliyev Liseyinə qəbul olub. Daha sonra Vüsalə müəllimə mənə anlatdı ki, bəs sinifdə remont yeri yoxdur. Mən birincidən getmişdim yana, dedi, bəli, gətir uşağı, sinifdə boş yerimiz var. Sonra uşaq imtihandan keçəndən sonra məndən pul istədi. Mən də pul vermədiyimə görə mənə dedi ki, bəs sinifdə indi boş yer yoxdur. Burada hərbçilərin evladları var. Onlar çıxandan sonra mən sizə xəbər eləyəcəm, uşağınızı gətirərsiniz. Pulun məbləği bəlli deyildi, şirinlik istəyirdi. Mənə də kənardan deyilmişdi ki, ora uşaq qəbulu 200 manatdır. Mən ona görə, yəni məbləğ də deyilməmişdi mənə. Mən də onu verməmişəm deyə mənə bəhanələr gətirdi ki, sinifdə boş yerlər yoxdur. Plandı, peşmandı. Nəsə, mən çox müdaxilə eləyəndən sonra uşağımı ora oxudu. 6-cı sinifi oxudu. Oxuduğu vaxtlarda da başladı uşağıma problemlər yaratmağa ki, bəs sənin uşağın sinifdə yatır, sənin uşağın qiymət almır, plan peşman. Mən də uşağımın hər gün 2 dənə, 3 dənə, 5 alırdı. Gündəliyini çıxartdım, göstərdim ki, bəs mənim uşağım oxumursa, dərsə cavab vermirsə bu 5-ləri kim yazır? Gündəliyim də buradadır, gətirmişəm. Kim yazır, niyə yazılır bu 5-lər? Dedi ki, mənim xəbərim yoxdur, bəs müəllimələr şikayət edir, uşaq yatır. Mən də dedim ki, mənim uşağım yatan uşaq deyil. Mənim uşağım dursa, sinifdə gəlsə, sinifi dağıtsa, dərsi pozsa deyərəm. Mənim uşağım yəni yatan uşaq deyil. Mənim uşağımın savadına da, yəni mərifətinə də cavab deyəm. İndi götürdü, məndən ədavət apardı. Sonra valideyn iclasında iclas oldu valideynlərlə bir yerdə. Dedi ki, bəs könüllü məktəbin sinifin remontu üçün ayrılması üçün pul yığılacaq. Mən etiraz elədim ki, yəni burada pul yığılmamalıdır, bunu dövlət eləyir. Dövlət rəngləyir, dövlət plan peşman. Məktəbin remontu üçün. Sinifin remontu, sinifin ayrılması üçün, bəli. Nəticədə də gəldi, uşağımı imtihan gərəli şəkildə imtihan balından kəsdi. 10-15 manat könüllü adını qoymuşdu, qrupa kart atmışdılar. Karta valideyn komitəsinin, nə bilim, kimsə müəllimə özünün tanıdığı bir etibar elədiyi müəllimə idi, ya valideyn idi bilmirəm, o yığırdı o pulu. Sonra da oradan yəqin ki, kartdan çıxardıb müəllimənin üzünə verirdilər. Bundan sonra da qərəz başladı, hal-hazırda da uşağımı məktəbdən çıxardıblar, uşağım başqa məktəbdədir, Zaqtalada bir sayılı orta məktəbdədir. Gəlmişəm ki, bura etirazımı eləyim. Zaqtala təhsil şöbəsində oldunuz? Zaqtala təhsil şöbəsində bəli, oldum. Oradan dedilər ki, sənin uşağın balı az yazıb. Mənə qədər də desəm ki, mənim uşağım bal yığmayıb, qərəzi şəkildə bal azaldılıb. Onlar baş qoşmadılar. Dedilər ki, yox, biz buna qarışa bilmərik. Şəkil regional eləyir. Mən gəldim 11 sentyabrda Bəhruz Mehdiyevə teleqrama vurdum ki, bəs təzədən komissiya yaradılsın, mənim uşağımdan imtihan götürülsün. Ona da baxmadılar, yalandan mənə belə bir məktub göndərdilər ki, güya... Məktubda yazıb ki, güya mənim iştirakımla iclas keçirilib, mənim izahatımla, zadla belə bir yalandan kağız mənə göndəriblər. Mən heç bu iclasda olmamışam, valideynlərin iştirakıyla güya olunub bu. Mən heç burada olmamışam. Mənim heç xəbərim də olmayıb. Bu iclasda iştirak eləmədiyiniz halda sizə yazırlar ki... Bəli, bunu göndəriblər ki, valideynlərin iştirakı ilə yoxlanış keçirilib. Yəni, olmayıb belə bir şey. Sonra nə oldu? Bəs təhsil nazirinə qəbul və yaxud təhsil nazirinin özünə... Bəli, Bəhruz Mehdiyevə teleqrama vurdum, teleqram cavabsız qaldı. Yoxlamaya kim gəlmişdi? Yoxlamaya Bəhruz Nəbili gəlmişdi. Bəhruz Nəbili, mən teleqramı görsətdim ki, bəs mən bu məktubu yazmışam. Təzədən istəyirəm ki, imtihanı təzədən götürsün. Bəhruz Mehdiyev kağızın dalına öz telefon nömrəsini yazdı. Dedi, sənə çətinin olsa mənlə əlaqə WhatsApp-la danışarsan, mən sənə uşağını ora tapşıracam, daha sənə uşağını heç kəs dəyməyəcək, filan pesman. Ancaq mənə ona ehtiyac yoxdur, mənim kimsə uşağımı tapşırsın.
Mən öz uşağımın savadına da, tərbiyəsinə də cavabdehəm. Mən uşağımı internetdən çıxartıb gətirmişdim ki, ora daha da yüksək təhsil alsın. Amma bunlar mən Vüsalə xanıma pul vermədim deyə gərəzi şəkildə uşağı kəsdilər. Müəyyən məktəbdə müəyyən tədbirlərdən uşağı kənarlaşdırdılar. Nə bilim, valideyn qrupunda şəxsən mənə əlavə qrup açmışdılar, mən varam deyə mən uşağım amma anası yoxdur deyə mən qrupa mən qatmırdılar. Dəfələrlə mən deyəndən sonra axıra yaxın mən qrupa saldılar. Yəni belə, Bəhruz Nəbili mənə haqlı hesab elədi orada, doğru olduğumu dedi, araşdırıb sənə cavab verəcəyimi dedi. Mən də mənə məcbur oldu ki, yaz ki, bura ki, araşdırmadan razı qaldınız. Mən də götürdüm, yazdım ki, o ağ vərəq qatdı qabağıma, bura yaz. Mən də yazdım ki, sizin araşdırmadan qismən razı qalmışam. Və Vüsalə müəllimə sinif rəhbəridir, həm də direktor əvəzidir, özü gedir tədbirlərdə, filanda, peşmanında. Həm də zavud, tədbirlərdə zadda iştirak eləyir, sinifin özünün öz dərs dediyi sinifi borc keçir. Nə vaxt gəlirəm uşağı götürmə məktəbə? Biologiya. Gəlir, uşaq qaçır həyətdə, tərlidirəm, ataya bax, niyə həyətdəsən, bəs Vüsalə müəllimənin dərsi idi, dərslər boş keçir. Yəni, Vüsalə müəllimə özü öz dərsini, özü orada icra eləmir, dərsi boş keçir. Bugün gərəzi şəkildə mən pul verməmişəm deyə, mənim evladımı qəsdən balını azaldır. Ona görə ki, gəlmişəm ki, mən Zaksaldan 4 km buraya gəlmişəm ki, qəbula düşüm. Bu pul yığım söhbətinin sübutlarını, səs yazılarını verim, təzədən imtihan olsun. İndi buraxırlar sizi qəbul edək. Xeyr, oraya girdim, orada da götürdülər bunlar, təzədən şəkini yığdılar, kimisə yığdılar, oradan dedilər ki, biz araşdırırıq, cavab verəcəyik, yəni burada qəbul eləmədilər. Orada sinifin, həmin sinifin şagirdi, özü şəxsən valideynin pul verib, terminaldan pul köçürtüb həmin karta. Uşağın da səs yazısı var, videosu var, yəni mən heç kəsə şərbiyyatdan atmıram. Heç uşağı da kənara qoyaq, şəxsən valideyn iclasında özü mən iştirak eləmişəm, özü şəxsən pul tələb edib. Bəli, şəxsən mənim özümdən. Sadəcə olaraq orada qadınlar çox idi. Mən bir dənə mən kişiyəm deyə, indi qadınlar çəkilib kənara. Onlar indi yəqin ki, boynunu almırlar pul istənib deyə xanım müəlliməyə tərəf dururlar. Mən də etirazımı bildirmişəm, yəqin ki, kimsə təsdiqləyər ki, bəli, pul yığılıb. Şəhid ailəsinin valideynlərindən görüşüb, yəni bizim kimi problemli valideynlərin heç birini qəbul eləməyib, görüşməyib. Söhbət Təhsil Nazirindən gedir. Bəli, Söhbət Təhsil Nazirindən gedir. Siz Təhsil Nazirinin rayona səfəri zamanı neçə də həm cəhd eləmişsiniz onunla görüşməyib? Mən sonuncu dəfə gələndə, oktyabr ayında sərf eləmirəmsə, cəhd eləmişəm, alınmayıb. Dalınca elə bir ki, o talada şəhid ailəsinin evinə gedəndə şəhid ailəsindən görüşmə, Allah şəhidlərimizə rəhmət eləsin, Vali Bədəlovun maması ilə görüşə gedəndə cəhd elədim, orada naryatda polislər zadə olduğu üçün yaxınlaşa bilməmişəm.